Cəlilabad şəhərində Bir Peşənin Sirri adlı festival keçirilib. Festival Peşə Təhsili üzrə Dövlət Agentliyi və Cəlilabad Dövlət Peşə Təhsil Mərkəzinin birgə təşkilatçılığı ilə ictimaiyyətə açıq şəkildə baş tutub. Festivalda peşə təhsilinin ölkənin iqtisadi inkişafında strateji rolundan gənclərin məşğulluq imkanlarının artırılması və peşə təhsilinə olan marağın yüksəldilməsi istiqamətində həyata keçirilən tədbirlərdən bəhs olunub. Qonaqlara Bakı, Cəlilabad, Neftçala, Salyan və Şirvanı təmsil edən peşə təhsil müəssisələrinin turizm, mədəniyyət, sənaye, kənd təsərrüfatı və ictimai yaşa istiqamətlərində təhsil alan tələbələrin əl işlərindən ibarət sərgilər, ustad dərsləri və müxtəlif fəaliyyətlər nümayiş etdirilib. İndi hal-hazırda gördüyü stendlər də onu göstərir ki, bu hal-hazırda məktəbin tələbələrinin öz əl işləridir. Həm proqram təminatı səviyyəsində, həm robototexnikada müəyyən qurğuların qurulması bu səviyyədə uşaqların böyük həvəsi var. Bu, təbii ki, yerli uşaqlara da yayılır. Və bu festivalın keçirilməsində əsas məqsəd gənclərin, valideynlərin, o cümlədən bütün maraqlı tərəflərin diqqətini peşə təhsilinə çəkmək və peşə təhsilində son illərdə baş verən dəyişikliklər, islahatlar, dövlət siyasəti barədə ictimaiyyəti məlumatlandırmaqdır. Təxminən 10 müəssisədən bir 150-200-ə yaxın əl işi, müxtəlif inventar sərgilənir bugün tədbirdə. Peşə təhsil müəssisələri tərəfindən keçirilən yarışların qalibləri dəyərli hədiyyələrlə mükafatlandırılıb. Həmçinin tədbir iştirakçıları müxtəlif peşələrin sirləri ilə bağlı maraqlı məlumatlar əldə ediblər. Qeyd edək ki, Cəlilabadda keçirilən Bir Peşənin Sirri layihəsi sayca üçüncüdür. İlkin Rızayev, Rövşən Almazoğlu, Vüsal Süleyman, APA TV, Cəlilabad.